Ayranım var ayranım. Ayranım var ayranım. Salam qardaş, nə çəksin? Salam Melik. Ayran neçədir? 20 qəpiyə. 20 qəpiyə? Nədir? Buyur, buyur iç. Səb səhərin buz kimi. Nuş olsun, nuş olsun. Sağ salamat qardaş, sağ salamat. Sağ salamat. Sağ ol. Ay dədə, mətəl qalmışam, elə yaxşı ayran 20 qəpiyədir. Ucuz satsan. Gəl bəri. Gəl bura. Heç otur. Ay bala. Mən sənə nə qədər bir sözü deyim. Ay yar indi düşbərə. Ay əzgir sifət. Ay avtomatın şampolu. Ay qapı petləsi bəsdir də. Bir dəfə də deyirəm. Bala o ayran köhnədir. Ona görə 20 köpüyə verirəm. Bir də bala biz pulu ayrandan tutmuruq. Maraqlanmışam. 5 kilometr üzü belə, 5 kilometrdə üzü belə tualet yoxdur. İçin ayranı, düşür qarın ağrısına, qaçır gəlir bura, tualeti də eləmişəm 3 manat. Mən tualetdən qazandım, ayrandan yox. Bildin, həbəsə sual verdin də. Qardaş. Bəni. Ayaqlı var burada. Nə var? Tualet, tualet. Bəni, var qardaş, 5 manat. 5 manat? Bəni. 5 manat niyə? Ayran 20 qəpik. Tualet 5 manat. Ayran 20 qəpik olanda nə soruşmurdun bəs ayran niyə belə ucuzdur? Qardaş, tualet hanı? Qabağa getdin, sağda yolğunluq yeri. Yolğunluq nədir ha? Hələ yolğunluq yox, yolğunluq. Otağımın yerdə 5 gəldi. Ona qaz. Ayran içib bana tuvalete zanit eləmə, yaxşı? Axşam evdə çəkəcəm. Gələn gedən olar da, başa düşdün. Əlim yandı da gəlinləri. İnteresin adam səni sənləsin. Məri. Nədir? Qurban ol, sahnədə də pul yığdıq. Hadi oyna elə onu süpürmə. Süpürüm də nə? Süpürün elə mənim pulumdan olsun. Nə qədər yığdın? Nə qədər yığdın sən? Nə qədər yığdın? Nə qədər yığdın? 5 manat ayrandan yığmışam. Hə, hə. 750 manat ayaq yolundan. Həqiqət. Dünən də o məhəllədə zibil qabı var ya, dəmir. Onu satdım. Bir ay bundan qabaq karantin vaxtı kafe işlədirdilər ha. Onları da satdım, 200 oradan aldım. Dünənləri Şadlıq evinin ayaq yolusunda şılankı çıxartdım, satdım. Belə belə pul yığıram, gedirəm Moskvaya. Həqi. Sən qanı tut. Oturacam teyarədə, əlimi tutacam qamaqdan verəncək. Vıy, vıy. Ay, Nərbala dayı, Moskvaya niyə gedirsiniz ki? Nə olur? Dedimə xəmən vermək istəyirsən, qamağa gedirəm. İş qurram. Gedirəm Nurugilin yanına, gül işinə baxmağa Moskvaya. Nə olur? Gedəyim. Mənim sənin dədəndən nəyməsi idi? 150 milyonumuz. Nəsi görə gəyin? Əkili, dədəmlə dilləşmə. Ay, Nəri. Nədir? Deyirəm, sən canı bax, var olan kimi bir dənə qəşək hamam kisəsi alırsan, balanızı kisələyirik, yaxşı? Yox, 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 yox. Niyə? Sən ölənlərin görüb buna kisə vurma. Niyə? Sən bunu kisələyəndə bu balacalaşır. Pah! Elə danışırsan ki, elə bir indiyənəcən balanazın başı samolyotda dəyirmiş, xavarımız yoxdur, Nəri. Bax, elə danışırsan. Yaxşı, bəsdir də. Yar ondan qanıyasan, bəsdir də. Sürüş də burdan. Sürüş. Qoyasan elə qışqırasan uşağın yanında. Biraz pulum olsun, gedirəm özümə saç əkdirməyə. Darıyacam, ey dala. Haa, lazım deyil, Məri. Neşir? Lazım deyil. Neşir? Ona görə ki, saç əkdirmək düşmür. Düşür. Ya da gəlir, keçən dəfə başa saç əkdirmişdin, ha. Bax, onda başa saçlar çıxdı, amma qaşı tükləri hamısı bir-bir töküldü. Səhdir. Nolan birin farasını oxşayırdı. Nəsi gəlməz, Nolan birin farasını oxşayırdı. Həkim xam həkim idi, qaşlarımı çıxadım vurmuşdu başıma, ona görə mən far yoxdur. Yaxşı, yaxşı. Yeri, yeri. Atam, olar, varran da varran. Bakıya atılan gedib gəlməkdən mən öldüm da, avtobusla gedəm Bakıya. Fikir ver, fikir ver, əlinə pul dəyməmiş qudurdu. Gördün? Vay, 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 vay. Yoxdur. Minirsən bala, həyətdə iki ayaqlı at var, oyla git. Mən pulum yoxdur atalmağa. Qız, gəldir, gəldir, gəldir. Gəldir. Gəldir, vəli, xoş gəlməsin, xoş gəlməsin, xoş gəlməsin, sələm, sələm. Hə, etmək istəyir, lazımdır, gəl. Sələm, şəlir, vəli, xoş gəlməsin. Nazənin xanım. Nazənin xanım, xoş gəlməsin. Buyurun. Abi, də qətən, nə bunu da? Mən boşa düşmədim, hə? Hə, Nərbala? Sən bilirsən ki, mən bu qıza görə ölümə gedərəm. Bəni. Hə, mən işdə həmişə saatları bilə-bilə dala çəkdirmişəm ki, işçilərim işə geciksin və onlara töhmət yazım, maaşlarından tutum. Həmin o maaşlarından da tutub o pula, mən qızıma Oxford doxdurmuşam. Sən indi gəlin mənim bu qızıma ayran satdırırsan, hə? Yox, ata, narahat olma, ayranı mən satmıram. Sən satmırsan? Yox, yox, yox. Ürəm yerdə gəldi. Buna da, ürəm buxtada. Buyurun. Buna gəlin, ayranına bax.
Buyurun, sizdən nədirsən gözləmək olaraq? Buyurun, xoş gəlirsiniz. Keçin, keçin. Xoş gəlmişsiniz, Gəncir müəllim, xoş gəlmişsiniz. Ha, sağ ol, sağ ol. Gəncir müəllim. Əyləşin, əyləşin. İndi 5-10 manat pul qazanmışam. İstəyirəm köçəm gedəm Moskviyə. Moskvaya. Geçen kalıştık darmışam bu enliğinde. Ha. He, sen kimi iş adam olmak istiyorsun? Benim kimi? He, ne? Ha, bu ne danışır ha? Ha, bir ehvalat yadım az çıktı, koy danışım. Deniz. Demeli, çayın kırağında bir əqrəb olur. He. İstiyor ki çayın obursuzunda keçsin. He, he. Qurbağadan xayiş edir ki, məni belində çayın obursuzunda keçirdi. He, he, he. Qurbağa da deyir ki, ha, mən səni yaxşı tanıram, ha, sən məni sancarsan yolda. Ha, əqrəb dedi ki, ha, iki kişisən, ha, olmadı ki. Mən sən kişi kimdirəm ki, deyək olmadı. Məni köçüd oturdu. Qurbağa da əmdil, buna inanır, mindirir bunu boynuna. He, he. Çayın ortasında kimi gəlirlər, əqrəb qurbağanı sancır. He. Ha, qurbağa deyir, bəs nə oldu, ha? Bəs məni sancmıcaydın? Əqrəb deyir ki, bu mənim köynə xasiyyətimdir, bunu tərək zəmmirəm, məni bağışla. Qurbağa da o an tullanır suya. Deyir ki, bu da mənim köynə xasiyyətimdir, tərək zəmmirəm, əqrəb ölür. Ay Qədir müəllim, siz indi bu əhvalatı nəyə danışdınız? Nəyini kendim? Abi örnək olsun da, bir nəsə bir həyatdan bir şey çıxarda bilərsiniz də. İndi belə belə, heç nə. Ha, gəldim ki qızımı görüm. Gel ayran gətir qaynatma, yeni. Ha, get, bir dənə bizim ayranın dadına bax, Qədir müəllim. Baxaram, baxaram. Qızımı görüm, onunla sağollaşım. Xaricə gedirəm 3-4 günə. Ha, yəni gəldim hələ hava tutdum da. Ha, yaxşı elədiniz, yaxşı elədiniz. Yaxşı ayrandı. Buyurun. Sağ olun. Buyurun, bir dənə gel qaynatma, qaynatma gel. Bir dənə gel bayrağına, gel mənim. Buyurun. Qaşaqdır. He? Qaşaqdır, yaxşı. Onu tək başına söz deyəcəm, gəlir mənim. Qaşaqdır, qaşaqdır. Tək başına qaynatma. Sözü bir, sən sözü bir deyək. Gəlir mənim. Korona testi vermişəm, onun cavabını gözləyirəm. Cavab gələn kimi gedirəm Moskviyə. Nə? Xahiş edirəm, gəl sənə bir dənə. Qəşəng marçılladım. Xahiş edirəm, gəlir müəllim. Ha, eləmə, kişə. Ay dədə, təbrik edirəm səni. He. Sən korona testi vermişdin, pozitiv çıxır. He, elə, elə, pozitiv, elə. Pozitiv. Pozitiv nə də? A, bayaqdan mənə fil quzu, a, mənə keçər. A, sən nə xər adamsın, a, indi sənin qulağının dibini mən qızdırım, sən də bax. Nə var idi, mi? Bu nə də, qarnım? Nə oldu, Qədir? Bu nə çəkdi? A, qarnım tutdu. Aa, qarnım. Nə istəyir? Ha, qarım tutdu buna da. Ha, bu ayrandandı. Nə də bu? Nə istəyirsən? Ha, bu nə ayrandı? Ha, dözəm birəm buna da. Nə oldu? Ha, tuvalet var burada. Var, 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 var. Gəlir mənim. Buradan 100 metrə getdin qabağa. Sivtafordan düşürsən sağa. Dəmir yolun keçdin. Pambıq zavod tərəfdən qaçırsan. Ha, bu nə danışıram, mən öldüm, ha. Gəlir! Qətdirdin?